الركن الأول من أركان الإيمان أن تؤمن بالله. Bu iman rükünlərindən ən birincisi Allah Azə və Cəlləyə iman gətirməkdir. كيف نؤمن بالله؟ Allah Azə və Cəllə necə iman gətiririk? نؤمن بتوحيد الربوبية والألوهية والأسماء والصفات ونؤمن بوجود الله. Biz Allah Azə və Cəlləni, yəni iman Allah'a iman dedikdə, birinci Allah Azə və Cəllənin mövcudluğuna, varlığına, onun rububiyyətinə, ad uluhiyyətinə və ad və sifətlərə tövhidinə iman gətirməmiz lazımdır. Mal adillə alə vücudillah. Allah Azə və Cəllənin mövcudluğuna dəlillər nədir? Al-aql yastahil an yati aqil və yanzur fi hadha al-kawn fi hadha al-makhluqat illa wa labud an yuthbit an li hadha al-makhluqat khaliq wahid mudabbir subhanahu wa ta'ala. Birincisi ağıldır ki, yəni ağıl isbat edir ki, yəni mümkün deyil ki, bu boyda kainatın, bu böyüklükdə kainatın öz-özünə yaranmış olsun. Mütləq bunun yaradanı var və onun da yaradanı tək olan Allah Azə və Cəllədir. Nəam, əl-thani l-hiss təkun fi kərb şiddə, tərfi idək l-səmə, təcətə tənfəric. Qamən nəbi s.ə.v. yəd'u, idə bil-qayt yənzül. Tərə bi'aynək, məhsus, məlmus. İkincisi buna hissdir. Dəlillərdən murad hissdir. Məsələn, insan ola bilər ki, sıxıntı anında əlini açıb dua edirsən və sənin duan qəbul olur. Yəni bu hər kəsin başına gələn bir şeydir. Necə ki Rasulullah sallallahu əleyhi və səlləm, yəni yağış olmayan bir halda əllərini açıb dua edir, həmin o vaxt Allah Azə və Cəllə göydən yağmur endirir. Al-thalith al-fitra kull mawlud yulad al-fitra fa yuthbit wujud Allah subhanahu wa ta'ala. Üçüncü dəlil insanın fitrətidir ki, hər bir doğulan uşaq, doğulan insan fitrət üzərində doğulur ki, bu fitrətlə də Allah Azə və Cəllənin varlığını isbat etmiş olur. Al-rabi' al-şer' və hada kəsir. Al-ədillə min al-kitab və sünnə kəsirə cidden fi isbat wujud Allah subhanahu wa ta'ala və Allahu a'lam. Dördüncüsü isə şəri dəlillərdir ki, bu da Quran və sünnədə saysız hesabsız dəlillər var ki, Allah Azə və Cəllənin varlığını isbat edir, düzünü Allah bilir.